Zoğal kompotunu hazırlamaq üçün demək əvvəlcədən göstərdiyim bu gilə meyvəni yuyuruq. Mən elə bilirəm zoğal gilə meyvələr qrupuna aiddir, bəlkə də yox. Yəni ki, bu zoğalı moruğu biz artıq yuyuruq. Sonra isə mən adətən bunun kompotunu hazırlayarkən nanədən daha çox istifadə edirəm. Başqa kompotları hazırlamaq qaydası ilə bunu da həmən qaydada hazırlayacağıq. Yəni ki, 3 litrlik balona meyvə əlavə edib, üzərinə 2 stəkan yarım, yəni ki, moruq, yəni zoğal azca turş olduğuna görə mən ona hardasa 500 qram, yəni yarım kiloqram şəkər tozu əlavə edəcəyik. Artıq suyu qaynamağa qoyuruq. Qeyd etdiyim kimi, bu kompotu da hazırlayarkən bankalara, balonlara yıxdıqdan sonra demək bunun qapağını biz bağlayırıq, qaynamağa qoymuruq. Yəni ki, yun ədyalla büküb bir sutka saxlayırıq. Sonra isə qışa demək olar ki, kompotumuz hazır olmuş olur. İndi isə hazırlanma qaydasını bir-bir sizə təqdim etmək istəyərdim.